Astroloji proqnozlar çox ümumidir və real nəticələri dəqiqliklə təmin etməz. Amma mövcud ünsürlərə əsasən 10 oktyabr 2025-ci il üçün bəzi bürclərin pul və uğur yönümlü imkanlarının daha əlverişli olacağı gözlənilir. Aşağıda əsas məqamlarla birlikdə ehtimalı yüksək olan bürcləri qeyd edirəm. Pul, uğur üçün əlverişli bürclər. Şir, Lent aza görə bugün maliyyə imkanları artacaq və Şir bürcü enerji baxımından şanslıdır. Lent az, oxatan, strategiya və düşüncə bacarığı güclənəcək, gəliri artırmaq üçün yaxşı imkanlar meydana çıxa bilər. Lent az oğlaq, maliyyə qərarlarında diqqət və planlaşdırma önə çıxacaq, sabit gəlir üçün şans yüksələ bilər. Digər bürclər üçün xəbərdarlıqlar, əkizlər, alış-veriş və pul məsələlərində diqqətli olun. Xərclər gözlənilmədən arta bilər. Bizim Yol Xəbər portalı Qız, yeni layihələrə pul yatırmaq üçün ideal gün sayılmır. Böyük risklərdən çəkinmək faydalıdır. Bizim Yol Xəbər portalı Qoç, Tərəzi, Xərçəng, Əqrəb, Dolça, Buğa, bu bürclərdə həm potensial fürsətlər var, həm də qarşısıalınmaz maneələr. Addımlarınızı diqqətlə seçmək yaxşı olar. Ümumi ulduz falından çıxarışlar. Bizim Yol Xəbər portalı. Əgər istəsən, sənin üçün bürcünə uyğun xüsusi pul, uğur proqnozu verə bilərəm. Hansı bürcdəsən söyləyim?